Prezident İlham Əliyev İran İslam Respublikasının xarici işlər naziri Məhəmməd Cavad Zərrifi qəbul edib. You, And, uh, sure that, uh... Cənab Nazir, sizi görməyə çox şadam. Əminəm ki, səfər zamanı biz əlaqələrimizin müsbət məcrada inkişafını, inkişaf edən iki tərəfli əlaqələri geniş şəkildə müzakirə edəcəyik. Mən sizin səfərinizdən əvvəl məlumatlara baxdım və gördüm ki, bizdə ticarət dövriliyəsində artım var. Pandemiyaya baxmayaraq bu çox müsbətdir. Prezident Ruhani və mənim tərəfimdən irəli sürülmüş bütün təşəbbüslər, qəbul olunmuş qərarlar həyata keçirilib. Biz Prezident Ruhani'nin prezidentliyi dövründə əməkdaşlığın səviyyəsindən çox razıyıq. Bu müddət başa çatır. Xahiş edirəm, mənim salamlarımı, tərəfdaşlıq və əməkdaşlıq üçün minnətdarlığımı ona çatdırsaz. Biz bütün sahələrdə həqiqətən də böyük irəliləyişə nail olmuşuq. Düşünürəm ki, hazırda ölkələrimiz arasında əlaqələr bəlkə də əməkdaşlığımızın tarixində ən yüksək səviyyədədir. Əlbəttə ki, regionda yeni vəziyyətin, münaqişədən sonrakı vəziyyətin yaranması ilə əlaqədar yeni imkanlar, yeni çağırışlar var və sössüz ki, İran və Azərbaycan iki qardaş ölkə olaraq səyləri əlaqələndirməli. Regionda bütün bölgə ölkələrinin xeyrinə uzunmüddətli və dayanıqlı sülh şəraitində inkişafa töhfə deməldə. Əminəm ki, İran hökuməti də eyni yanaşmanı paylaşır. Çünki müzakirə ediləndən sonra keçən dövrdə bizim çoxsaylı təmaslarımız olub. Yəqin ki, bu gün biz bu prosesin daha da rəvan keçməsi üçün bir neçə mühüm məsələyə toxunacağıq. Bir daha xoş gəlmisiniz. You know, Cənab prezident, əvvəla bizi qəbul etdiyiniz üçün çox sağ olun. İkincisi, mən zəət halinizə prezident Ruhani'nin salamlarını çatdırıram. Təşəkkür edirəm. O, sizə və Azərbaycan xalqına böyük hörmət bəsləyir. Biz administrasiyamızın dövründə Azərbaycanla münasibətlərin ən yaxşı dövrünü yaşadığımız üçün xoşbəxtik. Hakimiyyətdə olduğumuz dövr başa çatdığı bir vaxtda İran'da hakimiyyətə gələcək növbəti administrasiya üçün qardaş ölkə olan Azərbaycanla mükəmməl münasibətlər miras qoyaraq getdiyimizə görə çox şadıq. Mən sizi və Azərbaycan xalqını milli bayramınız münasibəti ilə əvvəlcədən təbrik etmək və Azərbaycana, bu regiona gətirməyə müvəffəq olduğunuz inkişafa dərindən heyran olduğumuzu ifadə etmək istəyirəm. Əməkdaşlığın səviyyəsi bizi məmnun edir və hesab edirik ki, zət halinizin, Prezident Ruhaniyin və İran rəhbərliyinin ifadə etdiyi arzusuna çatmaq üçün biz hətta daha artıq nə edə bilərik. Biz sizin Azərbaycan torpaqlarının azad edilməsində tarixi rol oynadığınıza inanırıq və sizi təbrik edirik. İndi isə regiona sülh gətirmək üçün tarixi bir rol oynaya bilərsiniz. Və biz sizi Ermənistanla sülhən ail olmaq arzusunu ifadə etdiyiniz üçün təqdir etmək istəyirik. Bu çox əhəmilidir və biz buna nail olmaq, həmçinin işğaldan azad edilmiş ərazilərin yenidən qurulmasında və bərpasında hər hansı bir rolu oynamağa hazırıq. Cənab prezident, məni və nümayəndə heyətimi qəbul etdiyinizə, səmimi qonaqpərvərliyinizə görə bir daha çox sağ olun. Voccegenis Prezident, thank you very much for receiving myself and my delegation and for your gracious hospitality.